2020-ci ilin oktyabrın 28-də saat 13:00 radələrində döyüş meydanında aciz qalan Ermənistan Silahlı Birləşmələri Bərdə şəhərini raket atəşinə tutdu. Bu terror aktı zamanı dinç sakinlərin sıx hərəkətdə olduğu və ticarət obyektlərinin yerləşdiyi ərazilərin vurulmasında müharibə qanunlarına və beynəlxalq hüquq normalarına zidd olan kasetli bombalardan istifadə edildi. Bərdə rayonunun mərkəzi dayanmadan raket atəşinə məruz qalıb. Operatörümüz göstersin, şehrin demek olar ki her tarafına mermiler yağıbdı. Məhz insanların yaşadığı yerlere. Terror aktı zamanı 21 nəfər dinç sakin həlak oldu, 70-dən çox şəxs isə yaralandı. Şəhərdə yerləşən mülki infrastruktur obyektlərinə və nəqliyyat vasitələrinə küllü miqdarda ziyan dəydi. Bax, bax, gördüyünüz, bax, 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 diqqət edin. Bax, bax, bu... Həmin ondan qəlp izidir. Yəni bu kumulyativ elementlərdir ki, bir yerə yox, demək insanların kütləvi yaşayış yerinə hədəf alınıb və məqsədli şəkildə insanları məhv etmək üçün, mülki insanları qırmaq üçün məqsədli şəkildə atılan raketdir. Və görürsünüz avtomobil yangın söndürənlərimiz tərəfindən söndürülsə də hələ burada tutuluyor. Çox təəssüf hissiylə, çox təəssüf hissiylə. Yəni bu avtomobil yolda hərəkətdə olarkən bu vəziyyətə düşüb. Tökülən qan yerdə qalmadı. Bütün terror və təxribatlara baxmayaraq xalqımız birlik nümayiş etdirdi və ordumuzun Ali Baş Komandanın ətrafında sıx birləşdi. Bu birlik 44 günlük vətən müharibəsində qazanılan zəfərin əsas sütunlarından biri oldu. Sabir Bilalov, Elnur Tofiq, Xəbərlər.